Sabahat Baldan'ın yukarıda Türkan Saylan Kültür Merkezi'nde büyük bir sergisi vardı. Hemen peşinden bu akşam da bu serginin olması Sasav adına çok sevindirici. Vural Hocam'ın dediği gibi gerçekten çok kaliteli bir sergi. Ben daha önceden arkadaşı tanıyorum, buradaki atölyeden değil ama bazı sanatsal etkinliklerde, mesela Mardin'de beraber olduk. Şimdi komşularımızdan İran, yani kafamızdaki kavram gibi değil. Şimdi sadece resim alanında da değil, benim bildiğim bir şeftali, bin şeftali, bir küçük karabalık, Behrengi diye bir yazarları var. Bir yazar aklıma gelen. Ondan sonra İran sineması, çok çağdaş filmleri var İran. Gerçekten yani mesela... Evvelen çok teşekkür ederim amca, sizler bu imkanı bize verdiniz. Ve sizlerle tanıştık. Gerçekten güzel güzel, çok hissili ve ürekten bağlanan bir insanlarla burada okudu. Ama işleri gördünüz, ürekten mühabbet ettiniz, lütfettiniz. Bu sevgini bize açtınız, memnunum. Ve ben Uğur Bey Təbrizdə, hanımın Təbrizdə gelmiş. Gəlib gedərdi Təbrizə, bizim atölyeyə də gəlib gedərdi. Əsli səbəbi ki, mən Təbrizdən biraz doymuşdum, istedim başqa bir ülkədə daha bir başqa təcrübə qazanam. Uğur Bey məni təşviq etdi. Diyor, məcid qardaşın köməkliyi ilə, yardımı ilə biz gəldik bura. Ki, hədəf də bu idi ki, bir sürədə burada bir qaleyla çaxıya bir atölyəmiz olsun. Bir sürü də burada sənətçi olaraq təcrübələrimizi daha genişləndirək. Çünki bir sənətçi nə qədər müsafirət edir, nə qədər yolculuq edir, çeşitli ülkələrlə, çeşitli kültürlərlə kəndisini orada çalışma imkanı yaradır, o qədər təcrübələri daha gəniləşir. Mən də bu unvanla, bu ümidlə ki, heç zaman Türkiyəni özümüzdən ayrı bilməmişim. Hər zaman Türk olaraq kəndimizi İranda da kanıtlamışıq. Uğur Bey'in dəvətinə evet dedim, gəldik bura, sizlərlə aşın olduq, mutluyuq. Və bu ülkədəki sergilər 20-25 sənə öncə sergiləridir, 1999'dan başlanan. Əsas da bu iki dana 5-6 sənə öncəlinkidir. O zamanın rəsimləridir. İşte xət və rəsim üzərinə çalışmışım. Bunlar bir dönəmin təcrübələridir. Mənə iyi təcrübələr qazandırdı. Xət olaraq biz, məsələn, əgər büyünləri bir dana deyirik su, yazırıq su, işte biz o xəttin diktasına bağlıq. Məcid Bey biraz mənə yardım etsə, diktası kompozisyonuna yazılışına. Amma rəsim, işte vəxti yazırıq su ya əkmək, işte bizim zeyninizdə əkmək gəliyor, əkmək və ya su şəkl, təsvir bağlanır. Halbuki o təsvir bağlanmaması için mən gətirmişəm xəttləri intizai bir forma, abstrakt bir forma və orada xəttin anlamı, yəni formu xətt olaraq qalır, amma anlam olaraq ki, məsələn, sudir, çörəkdir, işte duvardir, adamdir, güldir, qalmır. İşte bir dənə intizai bir forma, ləkə formuna, sənət formuna təbdil olur. Sonra da İşte bunlar şeyleri getirmişim, motifleri getirmişim üstüne. Daha onlarla kompozisyon eləmişim. İşte bu nəticələr olmuşdu. İşte sonra benim Türkçem biraz daha yaxşı olsa, daha gözəl tozu görə bilərdim, ama neyi açıram ki, Azəri, Farsı qarışdı. Anlamayan yok. İyi canlı gözler. Problem yok. No problem. Böyle. Gene sual olan olsa ben de bahsedebilirim. Teşekkür ederim.